aparıcısı Sona Hanım Nuriyeva. Vaxtınız xeyirli olsun Doğma kanalının Doğma izləyiciləri. Yenə də həftənin şənbə günüdür. Sevilən şou sevimli ansambl ilə evlərinizin qonağıdır. Elə ansambldan söz düşdü. İstərdim ki, ansamblın bədii rəhbəri başda olmaqla digər musiqiçi heyəti ilə sizi tanış edim. Düzdür, onların heç bir təqdimata ehtiyacı yoxdur, amma mən istərdim ki, Rəhman Cəbrayılı başda olmaqla, yəni sevimli ansamblın bədii rəhbəri başda olmaqla digər musiqiçi heyəti ilə sizi tanış edim. Sevimli ansamblın bədii rəhbəri, sevilən şonun layihə rəhbəri, həmçinin qarmonda Rəhman Cəbrayılı. Şov biznesin bir əjdahası var, o da ki, Nadir Qafarzadə. Və bizim sevimli ansamblında bir əjdahası var. Odur ki, zərb alətlərində əjdaha Ramin. Nağarada Cavad. Sintezatorda Aydın. Nəhayət, gitarada Məhəmməd. Sevimli ansambl ilə tanış olduğunuz, bilirəm ki, hər biriniz üçün maraqlıdır ki, bəs görəsən, bugünün qonaqları kimdir? İnanın ki, bu efir çox möhtəşəm olacaq, çünki bizim Təbrizdən də qonağımız var. Bəli, bəli, düz eşitdiniz. Bilmək istəyirsiniz kimdir? Elə isə ekrana biraz da yaxın əyləşin, mən onu sizə təqdim edirəm. Siz isə kanalı dəyişmirsiniz, bizimlə qalırsınız. Bizim ölkəyə təşrif buyurmuş Rəsul Babayi Əhmədoğlu. Digər qonağımız isə qısaca onun haqqında xatırlatma vermək istərdim. Bax, gəlin etiraf edək ki, bu aşıq sənətində öz dəsti xətti ilə xüsusi yadda qalan bir insan var, o da aşıq Mübarizdir. Amma bir çox aşıqlar var ki, onun yolunu davam eləmək istəyirlər, amma hələ də ona çata bilməyiblər. Amma bizim bugünkü qonağımız isə öz dəsti xətti ilə, necə deyərlər, yolunu davam elətdirir və heç kəsdən heç nə götürmür. Elə isə gənc, sevilən, aşıq Əziz, bir daha hər ikinizi salamlayıram, xoş gəlmişsiniz. Yəqin ki, Əziz, inciməzsən, bizim qonağımıza ilk olaraq söz vermək istəyirəm. Bugün bizim verilişin qonağıdır. Xoş gəlmişsiniz, buyurun, sizə sevilən şonun dəyərli izləyicilərini salamlayın. Sizin kanalı çox sevimli bir kanaldır, çox sevimli bir verişdir. Təbrizimizdə də bu kanalı sevirlər, vaqən də hamısı ürəkdən izlirlər ki, bilməm, izlirlər deyərlər də sizin dilinizdə. Sevirlər, bizim öz dilimizdə sevirlər sizin bu verişi, çox gözəldir, təbrik edirəm. Bütün dostlarımıza, bütün işləyən dilimizə hamısını təbrik edirəm. Bugün bizim üçün nə oxuyacaqsınız? Sizin üçün bir mahnı oxuyacağım, Budağda Zeyran Gəzər o mahnını oxuyacağım sizin üçün. Az sonra musiqiyə yer verəcək, qoy əzələ söz verək, daha sonra sizin ifanıza yer verərik. Sağ olun, sağ olun. Mən də bizi izləyən efir qarşısında tamaşaçıları salamlayıram, sizləri salamlayıram. Rəhman qardaşımın başda olmaqla musiqiçi heyətini salamlayıram. Həmişə belə xoş günlərdə görüşək, inşallah. Xalqımıza, elimiz, obamıza xoş günlər arzu edirəm, həmçində sizlərə. Sağ olun, qardaşımız da xoş gəlib. Əziz, bax, tez-tez el şənliklərində iştirak edirsiniz. El şənliklərində ən çox nəyi bəyənmirsən? Xoş, yəni adətənlər yaxşıdır. Bəli. Var deyə, yəni bəzi şeylər var, indi olur deyə, toyda, toy belə deyək deyə, qurulmamış senaridir. Yəni bilmirsən ki, başlayandan sonra nə olacaq. Nə səbəbi olur deyə, olur anlaşılmazlıq. Məsələn, nə? Amma çox vaxtı olmur, indi şükür Allah, hər şey yaxşıdır. Yox, əvvəlcə, az öncə vurguladın ki, bəzi şeylər yığışılsa daha yaxşılar, bəzi nə nəzərə tutdun? Olur da, nəm bu,
belə deyək də diskoteka deyirlər. Deməli, yəni, siz diskotekanın əleyhinəsiniz. Elə bir şeylər olmasa da daha yaxşı olar, elə bilən bizdə. Axı, biz artıq müasir bir dövrdə yaşayırıq. Diskotekanın olmasının nə pisdir ki? Müasir deyəndə indi dərəcəsi var da, yəqin nə bilim, elə şeylər biraz... Mənə görə nəsə xoş gəlir. Sizin toyunuzda diskotek olmuyor? Olmayıb. Uşaqlar şahiddir, bunlar mənim toyumda, yəni ansambul olub, Rəhmancıl. Belə istərdim ki, verilişimizin bu anında musiqiyə yer verək. İlk musiqimiz isə Rəsul Babaydan gəlir. Siz isə ekrana biraz da yaxın əyləşirsiniz. Danıştığım sözü size derdin alın. Danıştığım sözü size.
Cəsir Babaydan sevimli ansambli müşayiəti ilə çox gözəl bir ifa gəldi. Əminəm ki, siz də bu ifanı sevə-sevə dinlədiniz. Rəsul Babayı, necə idi ifa? Siz necə müşayiət etdi bizim sevimli ansambli? Çox sağ olun. Bax, belə deməliyəm ki, mən özüm bir müğənni üçün hala o yerində yaxşı oxuyub, yaxşı şey oxuya bilmərəm. Burada gözəl müğənnilərimiz var Azərbaycan, bu tay Azərbaycan, o tay hamısında. Və hələ onu deyə bilərim ki, dostlarım, sağ olsun, sevilən ansambul, Rəhman bəy, dostlarımızla baxan, elə mənə bir ehsas verdilər ki, özüm vaqən deyə bilərim ki, sevinməkdən yanı gövdə oxurdum, elə ehsasından oxuyurdum. Sağ olsun, dostlarımı təbrikləyirəm, hər təhbətəşizin barmaqları zinciməsin. Sağ olasınız, hər təhbətəşizi var olasınız. Və Sona xanım, sizi də təbrikləyirəm, sizə də can sağlar arzuram. Çox gözəl verişiniz var, çox gözəldir, sağ olasınız, var olasınız. Çox sağ olun. Mənim sizə belə bir sualım var. Sosial şəbəkələrdən yəqin ki, istifadə edirsiniz. Bəli, istifadə edirəm. Və əminəm ki, sosial şəbəkədə sizin en sayda izləyiciniz var. Və ünsiyyət qurursunuz izləyicilərinizlə, yoxsa yox? Yəni, yazılan SMS-lərə cavab verirsiniz, yoxsa yox? Orada istərlər, istəyənlərimiz, onlarla da danışamaq, mahnı istərlər, onu göndərərəm. Orada kanalım var mənim. Öz adımadır, Rəsul Babayı adınadır. Ki, oranın istəyənləri öz təbriz dilimiz İran dili tərəftar deyərlər. Tərəftarlarımız var ki, oradan nümrəmə gələrlər, ya mənim kanalıma gələrlər, oradan mahnılarımı qoyaram, baxarlar, onlar da götürərlər, baxarlar. Və əziz, sənə belə bir sual ünvanlamaq istəyirəm. Sosial şəbəkədən istifadə edirsən? Bəli, edirəm. Və əminəm ki, sənin en sayda fanatların var. İnsayda deymərəm, amma var da, normaldır. Necə rəftar edirsən fanatlarına? Sənə yazılan SMS-lərə necə reaksiya verirsən? Bəli, yazılanlara cavab verirəm. Yəni, xoş sözlə yazılana cavab verirəm. Hər bir yazılan SMS-lə cavab verirsən? Yox, hər bir yazılana yox. Orada olur da, yəni, bəzən olur. Sevgi itirafı olunub sənə? Olur, yəni... Nə cavab verirsən onlara? Baxır necə də, o... Yəni, yazılışın qaydasına baxır, necə... Məndən nə soruşur? Mənim əzizlərim, mən heç kəsin ailəsində qalmaqal yaratmaq fikrim yoxdur, sadəcə sualda verirəm. Yox, yəni, dedim də, boş nəsə bir şeylər yazanda cavab verirəm. Yəni, bizim bir müğənnimiz var. Olur da, nəsə işlə bağlı olur yazırlar, erişənliklərlə bağlı olur yazırlar, nəsə suallar verirlər, onlara cavab verirəm. Aydındır. Elə isə, əziz, bilirəm ki, ekran qarşısında əyləşən dinləyicilərimiz, tamaşaçılarımız sənin də ifanı səbirsilə gözləyirlər.
Kərim Əzizin, Aşıq Əzizin ifasında çox gözəl musiqi dinlədiniz. Əminəm ki, ekran qarşısında izləyən hər bir kəs bu ifadan razı qaldı. Gəlin, unutmayaq ki, bu cür gözəl ifanın səslənməsində nə durur? Təbii ki, başda sevimli ansambl, daha sonra isə bizim Aşıq Əziz çox gözəl ifa etdin. Çox təşəkkür edirəm. Mən ayrı-ayrılıqda təşəkkür edirəm. Çox sağ olsun. Bəli, onlar sən çox gözəl müşahidə etdilər, həqiqətən. Çox sağ olun. Əziz və dəyərli tamaşaçılarımız, əgər siz sevimli ansambl ilə əlaqə saxlamaq istəyirsinizsə, aşağıdakı gördüyünüz nömrəyə zəng eləyə bilərsiniz. Sizin zənglərinizə sevimli ansamblın bədii rəhbəri, həmçinin sevilən sonu layihə rəhbəri Rəhman Cəbrayıllı cavab verəcək. Əgər siz ey şənliklərinizə iki qat şənlik atmaq istəyirsinizsə, nə durmusunuz? Odur ki, nömrəyə zəng edin və el şənliklərinizdə sevimli ansamblı görün. Əziz, sənə belə bir sualım var. Yəqin ki, çox ağır bir iş rejimi ilə çalışırsan. İstirahətə heç vaxt ayıra bilirsən? Belə deyək, orucda çıxan vaxtdan belə toylarımız var inşallah. Bəli, el şənlikləri artıq maşallah dalbadaldı deyərdim. Hər gün sentyabrın belə deyək, 22-sindən sonra, 23-sindən sonra inşallah. Hələ sentyabrdan istirahətə vaxt ayıracaqsınız. Yəni, deyək. Avqust ayında istirahət düşünmürsünüz. Yəni, boş vaxtımız yoxdur, belə deyək. Sentyabrın 22-sinə qədər. Əziz və dəyərli tamaşaçılarımız, bilirəm ki, siz hər həftə bizim sevimli ansamblında solo ifasını səbirsilə gözləyirsiniz. Və elə isə mən Rəhman Cəbrayıllıya ilk olaraq yaxınlaşım. Daha sonra isə sevimli ansamblın solo ifasına yer verəcək. O da siz dəyərli tamaşaçılarımızı salamlasın. Çox sağ olsun, ha. Bütün tamaşaçılarımızı salamlayırıq, vaxtlarını ayırıb bizi izləyən tamaşaçılarımızı salamlayırıq. Bura gələn qonaqlarımızı salamlayırıq. Bizim Cənubi Azərbaycandan gələn qardaşımız var olsun, Rəsul qardaşımız, Rəsul babayı. Xoş gəlmişsən qardaş, çox sağ ol, var ol. Dəvətimizi qəbul edib gəlmişsiniz. Əziz qardaşım mənim, gözəl, dəyərli qardaşımız, bizim ansamblın doğrudan qardaşıdır. Sağ ol, hamısı da çox gözəl sənətkarımızdır, var olsun. Azərbaycanda dəsti xətti olan gözəl bir saz ifaslarından biridir. Yəni, öz, bəli, öz dəsti xətti var. Bəli, öz dəsti xətti var. Və heç kəsi yamsılamır. Dediyiz, bəli. Biz də indi sevimli ansambl olaraq. Bugün nə solo ifası eləyəcəksiniz? Türk musiqisidir, başlıq Türk musiqisidir. İkinci ifamız Şərq Hindistan Hind ifası olacaq. İnşallah. Elə isə... Şirimiz var ki, Hindistana da gedək daha bir toya. Aha, inşallah, Allah qoysa. İnşallah. Ol, çox sağ olun, Sona xanım, var olun. İnşallah, bütün əziyyət çəkən qardaşlarımız da hamısını salamlayıram, var olsunlar. Qurban qardaşımız da var olsun, əziyyətimizi çəkir. Çox sağ olun. Bəli, mənim əzizlərim, sizə nə qalır? Siz isə ekrana biraz da yaxın əyləşirsiniz. Sevimli ansambldan çox möhtəşəm bir ifa gəlir. Kanalı çevirməyin. Thank you.
möhtəşəm bir ifa idi. Deyirlər, musiqi ruhun qidasıdır. Və ekran qarşısında əyləşən hər bir tamaşaçı həm zövq aldılar, həm də bizim sevimli ansamblin musiqisi ilə qidalandılar. Sevimli ansamblin bədii rəhbəri Rəhman Cəbrayılı başda olmaqla digər musiqiçinə Aydın, Cavad, Ramin, Məhəmməd, hər birinizə dərin-dərin təşəkkürümüzü bildirik. Əlləriniz var olsun, çox möhtəşəm bir ifa etdiniz. Mənim əzizlərim, əgər siz sevimli ansambl ilə əlaqə saxlamaq istəyirsinizsə, aşağıdakı gördüyünüz nömrəyə zəng edə bilərsiniz. Sizin zənglərinizə Rəhman Cəbrayılı cavab verəcək. Əgər siz eşənliklərinizə iki qat şənlik atmaq istəyirsinizsə, nə durmusunuz? O zaman zəng edin. Və Rəsul, necə ifa idi? Çox sağ olun, qardaşlarım, çox sağ olun, hər biri barmaqlarınız ağrımasın. Mənə ki, ləzzət verdiniz, mənə ki, çox gözəl oldu, çox yaxşı oldu. Hər birinizi var olasınız, sağ olasınız. Bizim ansambldakı ən çox musiqi alətlərinin hansını daha çox sevirsiniz, daha çox sizə hansı yaxındır? Bu musiqi, hər nə mənə ki olsa, musiqi səsi var, hətta yeldə ki musiqi səsi var, suda ki musiqi səsi var, o gözəldir. Heç birinə fərq qoymaq olmaz, hamısı gözəldir. Amma sizə ən yaxın olan hansıdır, ən yaxın? Hamısı gözəldir, mən heç birini deyə bilmərəm, bunlar da ki, vaqən hər biri incədirlər, hər biri gözəldir. Hər biri sevməlidir. Mən heç bir nəfər qoya bilmirəm. Hamısı gözəlidir. İfaları da ki, lap başqa gözəlidir. Çox sağ olsunlar. Rəhman bəy, sizi sağ olun. Dostlarımızın adlarını bilmirəm, mən onlardan üzr istəyirəm. Hər bir təşkiləçiniz var olasınız. Sağ olasınız. Və əminəm ki, ekran qarşısında əyləşən hər bir tamaşaçı sizin haqqınızda az da olsa məlumatlanmaq istəyir. Bəlkə özünüz haqqında məlumat verərdiniz bizim dəyərli tamaşaçılarımıza. Bilirəm ki, bu yaxınlarda siz Azərbaycanda diplom da almışsınız hətta. Azərbaycanda məktəb görmüşəm, diplom almışam. Bəli. Hansı məktəbi? Saz da oxumuşam, muğamatla oxumuşam. Hər əsindən bir az da demək olar, çörgənmişəm. Sağ olsun, ustadlarımı buradan salamlıram. Və İranımızda olan mənim zəhmətimi çəkən mənə dərs örgədən daim olubdur saz sənətində. Aşıq Oruç aşıqdır. Sağ olsun, onu da salamlıram. Özün ailəsinə çan sağlar. Onda saz sənəti sizə daha yaxın olar. Hə, daha saz sənətində. Dayı Teymur, bu dostumuzun... Əziz qardaş. Əziz qardaşımızın ki, qarşına mən çıxa bilmərəm. Bu, vaqəyən gözəl sənətkardır. Da bunun olduğuna görə mən eləyə bilmədim saz ifa eləyən. Vaqəyən gözəldir, sağ olsun. Və bildiyim qədəri ilə siz mahnı da bəstələyirsiniz. Bəli, mənim mahnılarım var, öz mahnılarımdır, özüm bəstəmişəm və Təbrizimizdə gözəl şairimiz şirrərin yazıb, ustad Əli Şahid, onu da salamdıram. Çox zəhmətimi çəkib, həm musiqirə, həm bu, biz orada albom deyərik, həmən burada diskidə, mən diski orada albom vermişəm. Adı da Nazlı Niqarımdır ki, hamısını özüm bəstələmişəm və şirrərinin də hamısı ustad Şahid. Bir balaca bizim üçün zümrünü yerdiniz də, bir balaca, bir bənd, Nazlı Niqarım. Bu mahnı albomumun adıdır, Nazlı Niqarım, şirrərin də sözlərin Əli Şahid yazıbdır, ustad Əli Şahid Təbriz. Musiqisini özünüz bəstələmişsiniz? Musiqisi öz bəstəmdir, sözləri ustad Əli Şahid Təbrizimizin gözəl, vaqən gözəl ehsaslı şairidir. Ona da minnətdarlığımı bildirirəm. Gəzirəm hər yeri sevgi mayanda, sevgidən görməsəm sevgi doyanda, hələ yanımızda yazsa ayrılıq, aşk ələmsin neyi? Çox sağ olun, çox möhtəşəm bir ifa idi və sizi müşahidə edən Aydına dərin təşəkkürümüzü bildiririk. Və bu bütün nigarlara, Azərbaycan bütün xanımları Nazlı Qəmzəlidir, amma bu xüsusi olaraq nigarlara həsr olundu bu mahnı. O albomumda, diskimdəkindən çox ləzzət apardım vaqən sizin, hələ bir serinə məşq olunub, nə bir oturmuşuq, sağ olun.
Və mənim əzizlərim, elə bu anda yenidən musiqiyə söz vermək istərdim. Bu dəfəki musiqi isə Rəsul bəydən gəlir. Buyurun səhnəyə. Senden ayrılabilirim.
Çox sağ olun, çox təşəkkür edirik. Çox möhtəşəm bir ifa idi. Səsinizə qüvvət və bu cür gözəl ifanın səslənməsinə nə durur mənim əzizlərim? Təbii ki, başda sevimli ansambl. Nə sağ olun, çox sağ olun. Mən nə qət desəm, nə qət tərif edirəm, yenə azdır bunların haqqında. Vaqən sevilən ansambl. Çox sağ olun, çox zəhmət çəkdiniz. Çox gözəldir. Hər birinizi var olasınız ki, bunlar oxudur da. Valla, bunlar İranda olsalar, bunlar Təbrizdə olsalar, bax, mən hər gün toyxanalarda, şənliklərdə olulam bunların cüzünə. Eləyəsə, siz bilirin, siz gəlin Azərbaycana və hər gün sevimli ansambl ilə gedin şənliklərinə. Bax, bundan bir yana hər gün gələcək. Hər gün gedim, olmaz elə gedib qayıtmaq, öyə görsən, bir ay çəkir də. Belə mənim əzizlərim, bizdən bu həftəlik bu qədər. İnşallah, gələn həftə bir-birindən maraqlı qonaqlarla, həmçinin canlı musiqi ilə evlərinizin qonağı olacaq. Odur ki, sevilən şounu qaçırmayın. Və beləliklə, mən sizdən düz bir həftəlik sağollaşıram. Gələn həftə yenə də eyni məkanda, eyni saatda görüşmək ümidilə sizə hələlik deyirəm. Siz isə kanalı çevirmirsiniz. Sonda Aşıq Əzizdən gözəl bir ifa sizə ərmağan olunacaq. Əynimdə gördüyünüz bu libasa görə Lady Charm qadın geyimləri mağazasına minnətdarlığımı bildirəm. Əziz xanımlar, əgər siz də dəbli, şarımlı görünmək istəyirsinizsə, yalnız bir ünvan mövcuddur. Lady Charm, dəbli xanımların məkanı. Saç və vizajıma görə Sumqayıt şəhəri 21-ci məhəllədə yerləşən Gülü salonuna minnətdarlığımı bildirəm, xüsusilə də Təranə xanıma.